Bakılar Vadisi xüsusi amansızlıqla öldürməkdə təqsirli bilinən 1988-ci il təvəllüdlü Ramiz Tahvirinin cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Bir qaz Teleqraf komissiyasından edən xəbər verir ki, cinayət işi üzrə toplanan material Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Rasim Sadıqovun icraatına verilib. Yaxın günlərdə bu dəhşətli cinayətlə bağlı məhkəmə araşdırması başlanacaq. İttihama görə ötən il dekabrın 9-da Nəsimi rayonu 381-ci məhəllə Rəşid Behbudov küçəsi ev 65 mənzil 51-də yaşayan Ramiz Tahveli həyat yoldaşı Adelya Tahvelini 14-cü mərtəbəli binanın 5-ci mərtəbəsinin balkonundan atıb. Hüquq mühafizə orqanları tərəfindən aparılan araşdırmalar zamanı kişinin cinayəti narkotik qəbulu nəticəsində psixopozunluq halında törətdiyi müəyyən olunub. Ramiz Tahveliyə məxsus avtomaşına baxış keçirilərkən kibrit qutusunun çəkisi 5 tam 1647 qram olan qutu durdurmuş marixuana aşkar edilib.